Salam dostlar, mən Vüqar Süleymanov. Bugünləri Groove & Grace Framework-ündə digər bir mövzuya toxunacaq. Bugünkü dərsimiz dillərlə bağlı olacaq. Property fayllarından dillərə görə məlumatların çəkilməsi necə olur? Multilanguage necə eləmək olar saytı? Bu barədə danışacaq. Bunun üçün bizə domain class lazım deyil, sadəcə bir controller açaq və bir web səhifəsi açaq. Burada ION8N-in içərisində property faylları var, hansı ki sonluğu ölkənin qısadılmış adı ilə bağlıdır. Bu isə ümumi property fayldır. Burada Spring'in veya diğer errorların mesajları saxlanılır. Ona göre istesiniz silə bilirsiniz. Silim boşaldıram. Ve bir sayfa da açacağız. Language adında. Gəlin açaq. Language papkasının içinde. Language GSP. Burada biz HTML'imizi yazaq. Ve gelin label'lar götürək. İki dənə label bəsdir və gəlin bura name bərabərdir name surname bərabərdir surname deyə yazaq və səhifəmizdə onları çağıraq. Çağırmaq üçün gmessage tagımız var. Bundan istifadə edəcəyik. Bunun kod deyə atributu var. Bu koda siz oraya yazdığınızı qeyd edirsiniz. Name. Digəri isə surname. İndi gəlin proyekti run edək və davamına orada baxaq. Biz buradan çəkdik, bunu kopyalayacaq bir neçə dil üçün və onlardan da istifadə edəcək. Və bizim bir metodumuz da olacaq ki, onu bastıqda gedib dili dəyişəcək. Run edirik. Language controller və language. Gördüyünüz kimi name, surname gətirdi buradan. Gəlin indi buradan istəsəniz bir də yazaram və görmək üçün ki o oradan gətirir. İndi bu message faylımızı kopyalayıram. Və sonuna az yazıram. Azda isə ad soyad yazıram. Gördüyünüz kimi heç nə dəyişmir. Çünki default olaraq mesajdan götürür. Bunun üçün bir metod olmalıdır. Və gəlin biz burada ki glink qoyaq. Az və n və burada isə gəlin mən metodu kopyalayım atım. Siz isə
Sonra izah edelim. Metodumuz budur. Bazı importlar istəyir. Quest context util. Request context util import etmedi, görünür 50 import etmeli olacak. Spring Spring Framework Web Servlet Support. Framework nokta org. Bir de bakalım. Nokta web servlet support. Web servlet nokta support nokta request context utils as rco. Bunu da import ettik. Burada ne edirik? Bura gələn əvvəlki URL-i saxlayırıq. Həmin və params lang nə göndərəcəksə default da deyirik lang olsun əgər boşdursa. Digərində isə bir kontekstin lokalını dəyişən, yəni bu properties default olaraq buradan götürür. Bunu dəyişən dilə görə dəyişən bir metodumuzu, hazır metodu çağırırıq və set locale deyib new locale-ə öz language-imizi veririk. Sonda isə request-də də bu local language-imizi set edib redirect edirik. Hardan ki dilə vurulub, dilin dəyişilməsinə həmin səhifəyə redirect edirik. İndi biz burada glink-də action olaraq app locale-a göndəririk. Və burada gördüyünüz kimi bizdən nə tələb edirdi? Language, params, lang tələb edir. Və burada deyirik ki params və lang 2.az. Burada isə params lang 2.n. Burada n ilə yoxdur. Gəlin n ilə də birini yazaq. Və indi də ingiliscədir. Gəlin indi yoxlayaq, bəlkə bir səhvimiz var mı? Az n deyirik. Aza vurduqda kontrollara qayıtdı. Gördüyünüz kimi ad, soyad. N-ə vurduqda qayıtdı kontrollarımıza və n. N dəyişmədi. Lang n göndərdik. Message en var. Gəlin baxaq görək niyə belə işlədi. Bura bir BR qoyaq, yaxşısı.
param slang en az app loke ile gönderdik. Burada param slang'ı götürür. Gəlin bir də baxaq. Az dedik. En dedik. Gəlin buradan bunu yığışdıraq. Ola bilsin ki düz götürmür. İndi də ikisi də en oldu. Gəlin. Ha, burada parametre getmir. Bu az en deyəsən belə olmalıdır. Şimdi baxdığıma görə heç bir parametre göndərmirdi. Heh, indi göndərir. Gəlin az deyək. Görün sim ad soyad en dedik. Artık en oldu. Ve burada bu düz idi. Bunu qaytara bilərik. Defaultda şey olsun. Ve target URL, yani URL göndərirsinizsə göndərin. Yoxsa öz avtomatik ana səhifəyə göndərəcək. Ve redirect URL URI deyərək göndərirsiniz həmin səhifəyə. Burada ola bilər ki, misal üçün siz game message istifadə etmək istəmərsiniz. Bunun da yolu var. Burada message code 2 nöqtə nə idi bizdə? Misal üçün surname. Yəni surname-i belə götürək, name-i belə götürək. Gördüğünüz kimi yine öz yerinde kalır. Hiçbir problemsiz. Hem tag ile hem de kod ile message'dan çekebiliriz. Bugünkü dersimiz de bu kadar. Növbət dərslərə dək. Hələlik.